Mayın altında Nida Vətəndaş Hərəkatının bugün takımı gözlendi. Nida Vətəndaş Hərəkatının 8 gənci artı 20 gündə acil aksiyası keçirilir. Onlara dəstək üçün bir çox insanlar məhkəmənin qarşısına axışırlar. Lakin polis bu axışın qarşısını almaq üçün yəni artıq deyək müxtəlif olaraq yollar kəsməyə başlayırlar. Düşünürük ki, hardasa bir saatdə yəni hökm elan olunacaq.